İhlas Suresi Məkkədə nazil olmuşdur. 4 ayədi. Bağışlayan və mehriban Allahın adıyla. Ya Peyğəmbər, Allahın zatı və sifətləri haqqında səndən soruşan müşriklərə de, mənim Rəbbim olan o Allah birdir. Heç bir şəriki yoxdur. Allah heç kəsə, heç nəyə möhtac deyildir. Hamı ona möhtacdır. O əzəlidir, əbədidir. O nə doğmuş, nə də doğulmuşdur. Allah özünə heç bir övlad götürməmişdir. Onun heç bir tayı bərabəri, bənzəri də yoxdur.